İndi haqqında danışacağımız qəhrəmansa 44 günlük vətən müharibəsinin şəhidi Şəmsəddin Vəliyevdir. Canını vətən üçün fəda edən şəhidimiz yaşasaydı, bugün 22 yaşını qeyd edəcəkdi. Uşaq yaşlarından vətənpərvərliyi və qorxmazlığı ilə seçilən Şəmsəddin Vəliyev Sabirabadın Dadaşbəyli kəndində dünyaya göz açıb. Anası Könül xanım deyir ki, 1-ci Qarabağ müharibəsində əmisinin göstərdiyi qəhrəmanlıq uşaq yaşlarından Şəmsəddinin vətənə olan sevgisini daha da artırıb. Əmisinin qisasını almaqdan ötəri getmişdi. Getdi də, əmsinin qisasını aldı da, ağıllı, mərd, qoçaq uşağı idi. 2018-ci ildə məktəbi bitirdi, Humanitar Kolleca, Şirvan şəhərində Humanitar Kolleca daxil oldu. 2019-cu yanvar ayında hərbi xidmətə çağırıldı və təhsilini donduraraq hərbi xidmətə yola düşdü. Füzulidən Xocavəndə qədər uğurlu döyüş yolu keçən Şəmsəddin, elə Xocavəndin Tux kəndi uğrunda gedən döyüşlərdə oktyabrın 22-sində qəhrəmancasına şəhid olub. Bundan sonra 22 rəqəmi təkcə onun dünyaya gəldiyi gün kimi yox, həm də ölməzliyə qovuşduğu tarix kimi xatırlanır. Hərbi xidmət müddətində o xüsusi təyinatlı qüvvələrə yazıldı və orada ağır çətin sınaqlardan keçdi. Əsgər yoldaşları onu qorxmaz, igid, mərd uşaq kimi tanıyırlardı. Komandirlərin dediyinə görə o bütün tapşırıqları canla başla yerinə yetirirdi. Şəhid Şəmsəddin Vəliyev döyüşlərdə göstərdiyi şücayətə görə ölümündən sonra vətən uğrunda Füzulinin, Xocavəndin və Şuşanın azad olunmasına görə medalları ilə təltif edilib.